unudulmaz şairimiz İlyas Tapdıq yazır ki, bu koca dağların qoynu sərindir. Burada 100 yaşa da yaş demək olmaz. Əli dolu gələn 50 ilə də insafla baxanda boş demək olmaz. Mənim üçün həyatda ən böyük istirahat mərkəzi Şəmkir çayının sahilində gəzməkdir. Şolokovun Sakit Don əsərində mənim bu Şəmkir çayına olan sevgimdir. Şəmkir çayının o zümzüməsi, o səsi mən hesab edirəm ki, mənə ana lailəsi qədər əzizdir. Ana lailəsi qədər doğmadır. Mən bu günlər həyatda özümü ən xoşbəxt insanlardan biri hesab edirəm. Çünki bu təbiətin qoynunda gəzirəm. Şəmkir çayının qoynunda gəzirəm. Belə bir gözəl havada gəzirəm.